Qubadayıq. Biraz da həyəcanlıyam. Çünki yolları həm təhlükəli, həm də bir qədər qorxulu olan Qırız kəndinə gedirəm. Ucqar bir kənddir. Orada kimlər yaşayır, nə ilə məşğul olurlar, kənd işlərində onlara kömək edə biləcəm ya yox. Gedək, sağ salamat çataq, görək başımıza nə gəlir. Gittik. Məzər mənim, salam. Salam, salam. Necəsiz? Xoş gəlmişsiniz. Sağ olun, xoş gününüzə gələk. Bizim xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Bəli, heyətimizdir. Bizə dedilər ki, burada Məzahir müəllim var və Qubanı çox yaxşı tanıyır, belə əlinin içi kimi. Bura Qırız dəhnə kəndidir hal-hazırda. Ancaq mənim üçün təəccüblü bir söz nədir? Nədir? Siz Qırıza. Bəli. Bu maşınla gedmək istəyirsiniz? Fikirləşirik, amma deyəsən alınmayacaq. Yox, bu maşın, oranın yolları, mən maşın... Bu maşınlıqdır. Bu maşınlıqdır. Şamildir, Qırızlı balası buradadır. Aparacaqsınız bizi. Hə, bu maşınla gedəcək. Gedək onda. Yolçu yolda gerek. Ne kadar yol gidecek təxmin? 14 kilometre gidelim. 14 kilometre ama yolu çetindir. Gelin, gittik. Məzahir müəllim, bu yol indi biz hava yaxşıdır deyək ki, gələ bilirik bu yolu. Burada yağış yağanda, qar yağanda, mən bilənə, yəqin ki, elə qarın ən çox düşdüyü ərazilər də buralardır. Deməli, Azərbaycanda ilk qar düşülən kəndlərdən biri Qırızdır. Qırızdır. Bir də Xınalıqdır. Bəli. Xınalıqın yolu yaxşıdır. Yəni, normaldır buna baxanda. Bu çox çətidir. Buranda o tərəfdən yolu var. Susay kənd tərəfdən yolu var. O yolda normal yoldur. Bu yol biraz qısa yol olduğu üçün. Biz buradan gəldik. Qışda bu yoldan... Buranın öz sürücüləri var və Şamil kimi məqdəşlərimiz var. Qırız kəndi haqqında çox eşitmişəm. Elə bu məqsədlə də bu dəfəki ünvanımız Qırız olsun deyib düzəldim yola. Amma yolun çətinliyini görüb bir az yoxa, çox qorxdum. Demək olar ki, Qırıza yol yoxdur. Keçilməz, çətin yollarla gedirdik. Mən əslində arzularla zəngin adamım. Amma indi bu çətin yolda bir arzum var. Gedəcəyim məkana tez və sağ salamat çatmaq. Biz gəldik, çatdıq biz Qırız kəndimizə. Siz ehtiyatla düşün, ya Allah. İnana bilmirəm ki, gəlib çatmışam. Nəhayət. Hə, bax burada bizim doğma Qırız kəndimiz, xoş gəlmişsiniz. Çox qəşəng kənddir, çox maraqlı, çox qeyradi. İndi yolu belədir, biraz təhlükəlidir, biraz yox, əməli başlı təhlükəlidir. Yox, təhlükəliyəm də ki, biz öyrəncəliyik. Peşəkar sürücü üçün təbii ki, yox, belə maşın üçün təbii ki, yox. Çox sağ olsun, biz bir də deyirik ki, gətirdi, bura çıxartdı, sağ salamat gəldik. Nə qədər hündürlükdədir təxmini, bax bu kənd. Xınalıqdan da hündürdü, hə, bura? Hə, demək olar ki, elə bir 50 metr məsələsi var, çox da hündür deyil, demək olar ki, eyni səviyyədədir. Bəli. 2252 metrə dəniz səviyyəsinin hündürlüyüdədir. Bəli. Kəndin tarixi eramızdan əvvələ gedib çıxır. Hal-hazırda 45 ev var. 45 ev var. Hə, onun bir 25-ində yaşayış var. Məyyən məsələlərə görə, məsələn, görürsünüz, gedirlər, gəlirlər. Yəni, hal-hazırda dağlıq ərazidir bura, yenə deyirəm. Qar ilk dəfə elə bura yağır. İndi biz belə gedirik, ay məzəl məhəm, hara gedirik? Burada bizim, burada bizim qırızlım Aqsaqqal var, Şıxbaba müəllim. Salam, xoş gördük. Salam, xoş gəlmişsiniz. Necəsiniz? Sağ olun. Gəlin, bir görüşək sizlə. Salam, xoş gəlmişsiniz. Gəldik, çatdıq nəhayət, Şıxbaba müəllim. Bax, indi Şıxbaba müəllim, elədir də, biz gəlmişik bura. Siz deyirsiniz ki, Bakıdan gəlmişik, qonaq olaq, işləyək. Bəli. Ancaq bizdə qırızlarda hər yerə gedmişsiniz, işləmişsiniz, sonra çörək veriblər yəqin ki. Baxırsınız da yəqin ki, hər bəzə adətən ənə elədir. Yox, biz indi dağdərə gəzdirmir yəni qonağa. Birinci qonağa yemək veririk, sonra qonaq işləmək istəsə işlədir. İşləmək istəsə işləyərsiniz. Hər şey haqqında danışacaq, amma iş prosesində olacaq bütün bunlarınızı. İşləyə işləyə danışacaq. O müəllimin haqqına girməyək, o şeylər onlar danışacaq. Amma birinci deyirsiniz, bir stəkan çay çək. Bəli. Çaydan sonra yemək də var hələ. Hara keçirik? Sürpriz var orada. Evə keçək. Buyurun, gəlin. Nə maraqlı evdir. Əsir qədimi kənd evidir. Bir az öncə dediyim kimi,
Yol çox çətin və qorxuluydu. Amma insanları çox mehriban və cana yaxın adamlardı. Çatar çatmaz işləməkdən öncə çay təklif edib məni sevindirdilər. Onu da deyim ki, kəndin görüntüsü çox maraqlıdır. Qeyri-adi qayalarla əhatələnib. Aa, nə maraqlı. Hə, gəlib. Bu da çıxdı, bax, Qırıza. Qədim tarixi ev, bax, çox görürsünüz, qurmuşuna. Çox əsil kənd evidir. Keçim ora, deyəm. Siz keçin, keçin yuxarı ora. Aa, qurulan süfrə, masa, bu da əsil. Bu təzə qaydı. Bu, müsəlman adətlərinə görə, bu, belə olmalıdır. Yəni, biraz yerdə oturmağın sağlamlığı var. Çox sağ olun. İnsan orqanizmində də belə də. Bax, belə oturumlar. Bu, əvvələni nə yaxşı qorub saxlayıblar burada. Belə çox gözəl. Burada belə olmalıdır. Stollardansa bu daha sağlamdır. İndi biraz belə toplaşırsınız, hə, ailəcə bu masanın arxasında. Biraz adətlərdən çıxıb bu şeylər. Salam, hər vaxtınız xeyir olsun. Ay, salam. Necəsiniz? Sizin həyat yoldaşınız. Bəli. Ay, çox sağ olun. Siz də xoş gəlmişsiniz. Təşəkkür edirəm. Minnətdaram. Adınız nə oldu, xanım? Mənim adım Validə. Validə xala. Sizin adınız nə oldu? Mənim də adım Nərgizdir. Validə xala. Mənə maraqlıdır. Ay, Validə xala. Bax, burada... Nə maraqlıdır sənə? Burada siz... Bax, yaşayırsınız da. Necə yaşayırsınız? Bax, darıxırsınız, sıxılırsınız. Mən belə fikir verdim ki, market, nə bilim, mağazin falan var, yoxsa yoxdur? Əsl gözəllik elə burada. Ondadır, deyirsiniz. Dağlı neçə ildə burada yaşayırsınız? Heç nə yoxdur. Gəlin gələndən 74-cü ildən burada yaşayıram. Burada yaşayırsınız. Artıq maraqlıdır, öyrəşmişik. Öyrəşmişik. Kənd həyatını öyrəşmişik. Mən elə başa düşürəm ki, nəsə lazım olanda, ildə iki dəfə payızda, yazda bu tədarükü görürsünüz də bütün qışı. İndi nəsə lazım olanda, əvvəllər biz hələ sənin didiğov kimi gitmişik. Payızda, yazda görürsünüz, produkt getirmişik də. İndi Allah kömək olsun, yol biraz yaxşıdır, maşınlar çoxdur, işləyir. İndi hər gedəndə getiririk az-az, əmələ gəlirik axır. Şükür Allaha. Allah yaxşı. Şükür Allah. Mən istəyirəm biraz, bax bu... Qırızın tarixindən bir bağlıca danışaq. Çünki mən belə oxudum Qırız haqqında müxtəlif fikirlər var. Yəni, buranın yaranması ilə bağlı, yəni, rəvayətlər də var. Şubaba müəllim, siz bəlkə daha dəqiqin deyərsiniz bizə. Ümumiyyətlə, Qırız tarixi haqqında bu rəsmi dokumentalın deyə da, bu İslamın yaranışı dövründən bu yana hər şey var. Onun əvvəlki dövrə aid qalıqlar o qədər yoxdur da. Deməli, demək olar saxlanılmıyor. Deməli, üzdə Qırız bu həmin bu ərazilər deməli təxminən Hicri tarixinə 131-ci ildə bizim məsciddən əsası qoyulubsa, deməli həmin dövrdə biz İslamlaşmışıq. Deməli Azərbaycanda ilk İslamlaşan ərazilərdir. Axdı, Ənəq, Qırız. Bu üç dənə məscidin əsasının Abu Müslim tərəfindən qoyulub, özü tərəfindən, Abu Müslim Xorasani tərəfindən. Qırız ümumiyyətlə sözünün mənası nədir? Nə deməkdir Qırız? Çox laf dəqiqə gitsək, dərinə gitsək, bu Strabon tərəfindən verilib ki, Qafqaz Albaniyasının 24 tayfası var. Bəli, onlardan biri də Qırızlardır. Onlardan dördü hələ Qırızdır. Biri də yox. Hələ deyərdim, bəlkə də beşi də Qırızdır. Qırız söz önümüdür. Yüksəklik bildirən sözlərdə sözünü kimi ruslar priverb deyirlər. Sözünü kimi bütün sözlər qın işlənir. Məsələn, tutaq ki, stəkan var, qici deyirik. Məsələn, sonundakilər qicidir. Məsələn, ona görə rız sözü də hamar düzənlik deməkdir. Yəni, yüksəklikdə, düzənlikdə kən mənasındadır. Bildik, məlumat aldıq bayaq da biz Məzəl müəllimdən ki, 45 ev var. 45 ailə ev var, amma hamısında yaşayış yoxdur. Çünki əsasən yaşlı nəsil qalıb burada. İndi biz gəlin bir çayımızı içək. Mən bu bilmirəm, bu qırız mətbəxidir, mətbəxi deyirəm. Bizim öz mətbəximizdir. Hə, mən dadına baxacağım. Yersiniz məsələn. Götürün. Yox, yersiniz düşəlin. Birinci qonaq dadına baxsın. Baxaq dadına. Çaydan düşəlin. Gəlin pişirib, siz pişirmişsiniz. İkimiz də. Köməkli. Tək olan şey deyil. Əladır. Ədə xala, bilmirəm nə ilə bağlıdır, amma birinci dəfədir ki, deyəsən, xəmir məndə alınır. Əsr qıtab xəmir olub. Yumuşaqdır. Yumuşaq, pambov kimi. Hazırdır, deyirsiniz. Hazırdır. Ay, bilsəz necə sevinirəm, çünki birinci dəfədir məndə. Bu sizin enerjinizdir, inanın. Hazırdır. Yəni mənim diyarı sənin. Hazırdır. Hazırdır, hazırdır, çox sağ olun. İndi neyəcəyik? Əsr xəmirimizdir. İndi pişirəcəyik. Gedirik başqa yerə, evdə deyildi, hə? Evdir. Çürük pişirən yerimdir.
Aa, o ur tərəfdədir, deyəsə həyətdədir. Həyətdə. Bu biraz qalmalı deyil? Biraz indi saç isti olanacaq. Yaxşı, qalsın. Biz gəlmişik bura, Validə xalanın çörək bişirilən yeridir bura. Çörək, kutabı burada bişirir. İndi saç qoyaq, qoyunlar bıraxan vaxtı, qoyunlar bıraxmağa gidin. Ya Allah, bismillah. Qüvvət versin Allah bizə. Neynəməliyəm, eşitmədim. Qoyunları bıraxın. Qoyunları bıraxın. Çölə gitməlidir. Hansı, o tərəfdədirlər? Aşağı tərəfdə. Gedim də yaxşı. Mən yola salacağım sizi. Bəh-bəh, nə qəşəm mənzərədir. Hə, Nərgiz, qoyunlar oradadır. Gidərsən, qoyunları ütürərsən o tərəfə. Xala sənə yol da göstərəcək. Hə, buradan deyil də? Yox, oradan yol deyil. Yolla düşərsən. Hansı tərəfdə göstərin, düşündə də gəlmiş. Gəl, bu tərəfdən. Gəl, gəl, hə, yol göstərim sənə. Hə, bu qoyunlar bu da mən. Tüzləri gedə bilmirdilər ki, kış, kış, kış. Bu boyda yolu gəlmişəm bunları yola salmağa. Hə, gedin. Kış. Bunlar niyə qaldı burada? Git görüm. Orada aşağıda daha dadlıları var, gedin. Getsən də get. Mən də gedim. Getdilər, oradakılar qalıb, onları da kürüyüm uşaq. Nə bilmək ki, belə olacaq. Gedim onların yanına. Siz niyə qaldınız burada? Bura daşlıqdır. Gedin otluğa. Elə bu. Yanmışdım da orada gül kimi kutab pişirirdim. Bunlar deyəsən bundan getməyəcəklər. Bunlar deyəsən bundan getməyəcəklər. Gedin aşağı görüm. Gedəcəklər özləri. Bəsləridir. Topalaşıb dayanıblar bir yerdə. Biraz baxım da. Yəqin burada başqa heyvanlar, canavar zat yoxdur. Qartal var, gördüm. Oy. Amma qoyuna görə yox, mənzərəyə görə bura gəlməyə dəyərdi. Həladır. Qubanın ən ucqar kəndi Qırız. Gələ bilsəz siz də gəlin. 5 dəqiqə dincəlim. Bəlkə Validə xala kutabızı pişirər. Qoyunu, qoyunları daha doğrusu. Örüşə yola salmaq məni yaman yordu. Mənzərə nə qədər gözəl olsa da, amma nə yalan deyim, yorucudur. Ona görə siz bura işləməyə yox, dincəlməyə gəlin. Burada bağlayaram. Hay Validə xala. Hay Nərgiz, gəl. Hay Nərgiz, hay Validə xala. Çobanlıq elədim də gəldim. Çobanlıq elədin, hə? Bəs demirsiniz məni canavar parçalayar, ay. Yox, canavar olsaydı mən səni göndərmərdim. Hə? Canavar yoxdur, arxayınçılıq ki, mən səni göndərmişəm. Gəl, indi kitablarımızı pişirək. Bayaq, bayaq. Baba mənim dedi ki, canavar da var, ay da var. Hamurumuz, xəmirimiz hazırdır. Xəmirimiz hazırdır. Hə. Bununla çevirəcəyik. Hə, onunla çevirəcəyik. Bununla da əvvəl yaymaq lazımdır. O indi qutab ki siz pişirirsiniz ha. Bu sırf qırız qutabıdır, yoxsa bildiyimiz elə ənənəvi qutabdır? Sırf qırız qutabıdır. Ona görə ki onun içində odu içliyi. Tutma var. Odu içliyi. Onlar baxım ona. Onlar bax, bax yenə onlar nə çox olmur. Biz meşədən yığıb gətiririk onu qızım. Aa, tutma. Hə, tutma. O tutması var onun. Birinci dəfədir məndə. Cins salmısaq. Meşədə bitir. Biz meşədən yığıb gətiririk onu. Hə, burada göy-göyərtidir də. Hə, qalan da ki, hələ kənd əvəlliqidir.
birini götürmüyorum. Bak bu da tutma olan. Ha ha, bak o tutmadı. Bu neyin tutmasıdır? Pelpetür. Bilmirəm sənə. Yox. Cır salmısaq. Cır salmısaq. Meşədə bitir. Sən dur kurtkanın dizlərinin altına at. İndi bu tabur laf dadlı olacaq. Birinci dəfə deyinci. Kriz mətbəx kiminkidir bu? Onun kitabı. Olar. Köhnədir, olar. Köhnədir. Yaxşı. Köhnələr. Kriz mətbəxində başqa nə bişirirlər? Vardı xala. 50 ildir bu evin gəlinci. Yağlı çürək bişiririk. Siz fəsəli deyirsiniz. Biz ona yağlı çürək deyirik. Bu qal bişiririk. Ləzgilərin çörəyi var, xərək çörəyi. Hə, onu da bişiririk. İndi yeyəndə yeyəcəksiniz o xərək çörəyi. Amma o sizin çörək deyil də, sizdə başqa cür bişir çörək. Yoxsa elə yox, bizim də hələ xərək çörəyidir. Ləzgilər çox nazik bişirir. Bizdə biraz qalın bişir. Aydındır. Bu bayaqdan mən buradayam. Düzdür, yaxşıdır mənzərə, təbiət gözəldir. Mən 2 saatdır buradayam, siz 50 idir. 50 idir buradasınız. Uzun uzun ömür arzulayıram sizə. Amin. Heç belə fikirləşmirsiniz ki, amin amin. Demirsiniz ki, kaş mən də biraz Bakıda yaşayaydım, hə? Bakıda, nə bilim, sivilizasiyaya biraz yaxın yerdə, nə bilim, bu cür yerlərdə keçib könlünüzdən heç vardı. Qızım var Xaçmazda, oğlum var Xaçmazda. Hə, onda gedib gəlirsiniz. Bacı qardaşlarım var Sumqayıtdə. Hər yerdə adamımız var. Gidiruq, qonaq qalırıq, gəlirik. Tək Qırızda qalmırıq ki. Başa düşdüm. Amma əsasən buradasınız, yaşayırsınız burada. Burada deməli sizsiz, gəlininizdir. Qızım da var. Qızınız da var burada. Həkim işləyir, qızım burada. Deməli, Qırızın tibb məntəqəsində həkim, tibb bacısı işləyir. Tibb bacısı işləyir. Hə, bildim. Onda böyük tələbat var burada kənddə. Xəstələnən, baş ağrıyan, hə? Hı-hı. Siz pişirirsiniz, mən də baxıram. Peki, mən də kitabı bişirəm, çevirərsən. Yaxşı. Bacardıqları və sən də mənə köməkləyərsən. Çevir o çürəkin öbür üzrə. Əsas məsələ bu çevirməkdir. Elə biz bu çevirə biləcək. Bəlkə bişib çevir. Oradan deyəsən, nəsə göndəriblər bizə. Yondur, yox. Götürün bunu. Götürün, hara qoyum. Tey, bura. Üstləyə atın. Bəh. Yuxa. Deyəm, orada nəsə gəlib. Bunu gördüm mən. Bildim, onun yekəsi. Yaxşı. Heç dəyişmədiniz də. Nəhrə yağı. Hə, nəhrə yağı. Özünüz. Özümüz hazırlamışıq. Siz hazırlamışsınız. Digər bu nehrə yağından, bu yuxadan yemə də burada, qutab pişənə qədər. Hə, qutabı qoyursunuz artıq. Qutabı pişəcək. Hə, birinci sac yandırılanda yuxa pişirilməlidir. Hə, birincisini yuxa atmalıdır. Baxaq görə saç hazırdır ya yox. Nə baxırlar? İndi bilmirəm ki, sən bir qutabı yiyə biləcəksən. Yoxsa bilmir, gücü çatacaq, yoxsa çatmayacaq. Niyə elə deyirsiniz ki? Doyumlu irib. Aa, qutabın ölçüsünə baxın. Bizdə o boyda olur. Hə, bu ölçüdə olurmuş. Qırız qutabı. Qırız qutabı ölçüləri büyük. Bizim qırız qutablarımız hazırdır. Nuş olsun, nuş olsun. Mən elə orada yerindəcə... Niyə belə bir kef oturmuşsun? Bir kef də elə acadan bir kef olar da. Bu çörəyə götürün. Bu qırız qutabından yiyəndən sonra, elə deyirəm ki, görə siz ömründə yeməmsiniz bu qutabdan. Bundan yiyəndən sonra gör sizin əhvalınız necə birdən-birə yüksələcək. Olduğuna yiduq. Allah bərəkət versin. Olmayanlara da Allah yetirsin. Şükür Allaha. Çox tatlıydı, çox sağ ol. Hə, Nərgiz qızım, indi iş başına. Yenə? Qural, sənlə mən. Nə iş görəcəyəm? Kartuşka yığaq. Yenə biz? Şubabım əlim. Şubabım əlim oxumuş adamdır, alim adamdır. Onunla nə işimiz qalıb, sənlə mən gidaq. Yenə kimiz gidiq? Mən köməkləyərəm. Könüllü şəkildə ilk dəfədir ki, mənə köməkləmək istəyən var. Necə bizi yaxşı gətirmişdir?
Elə də kömək eləyərsiniz. Ha, kömək eləyərik. Onda gedək, amma bu yeməkdən sonra nə yatmaq olardı? Gedək, yaxşı deyək. Kartof sahəsi biraz getməliyik. Hı. Bu arxada görünən nədir belə? Arxada görünən məsciddir. Məsciddir. Həmin o qədimi məscid. O qədimi məscid hələ od. Dağılıb. Burada evlərin çoxu, mən görürəm ki, ailələr yoxdur. Yoxdur, yox. Bax, bu ev də boşdur. Yuxarıki ev də boşdur. Bu gələn turistlər bu evlərdə qala bilirlər? Yox, yox, şəraiti yoxdur axir. Şəraiti yoxdur. Şəraiti olsa qala bilər. Amma şəraiti yoxdur. Çoxdan köçüblər, hə, bu evlərdə? 3 ildir deyəsən, səhvləmirəmsə, 3 ildir gedib. İndi hal-hazırda kənddə nə qədər adam var, bilmirsiniz? Kənddə vallahi, nə bilim, 28-dir, 25-dir. Yox, 45 ev qalıb, nə o? 45 ev var, var içində amma içində adam yoxdur. İçində adam azdır. Ha, adam olan deyək. Gəl, bura gələr. Burada, oradadır. Gedirəm, Eymətdə. Gək, görək kartof var mı? Heç yığmısınız buradan kartof? Yox, yox, birinci dəfədir. Doğrudan deyirsiniz? Daha indi çıxarım da, hələ çıxarmamışam. Şamil, siz nə yaxşı xeyirxalq iş gördünüz bugün? Daha səsləməyə, Allah kömək olsun. Kömək elədiniz. İndi yığaq, sən tez yığaqsan. Gəlin, yığaq. Aa, nə yaxşı gətirir. İndi bunu mənim ayağımın düşərliliklə əlaqələndirək, yoxsa yox? Apararsan da yığaqa. Yox, çox sağ olun. Payınız artıq olsun. Tək ki, mən yaxşı məhsul yığım burada. Amin. O elə mənim bəsimdir. Amin. Var kartoflar. Siz özünüz burada yaşamırsınız ama. Yox, Qırız Dəhnədə yaşayır. Qırız Dəhnədə yaşayırsınız. Ha, babam gilim yurdu buradadır. Evləri buradadır. Ha. Heç kimdə qalmır orada. Qalır, qalır. Əmi oğlum gil qalır. Deməli, Şamil, bura gələn turistləri, kim ki gəlmək istəyir, qızı görmək istəyir, o xidməti onlara göstərir, avtomobili ilə onları qıza gətirir. Gətirir, gəzdirir, bələdçilik edir. Amma qışda mən deyim sizə ki, qızın bu yollarını qalxmaq sizə necə çətin olar? Yo, zəncir vururuq maşınları, təkərləri yaxşı gəlir o. Çətin olmağına çox çətin. Rahat gəlir, çətin də olsa rahatlıqla. Zəncirlə gəlirlər. Ay, gör nə qəşək məhsul var. Həqiqət indi baba müəllim görüb sevinəcək, deyəcək. Əziyyətim hədər getmədi. Necə oldu ki, Şıx baba müəllimlə tanış oldunuz? Başqa kənddən gəldinizmi bura? Yoxsa bu kənddə yaşayırdınız? Yox, başqa kənddən gəldim. Başqa kənddən gəldiniz, gördünüz kimlə? Qırız Dəhnə kəndindən gəldim, Şamilin kəndindən. Sizin kənddən gəlib. Şamilin kəndindən gəlmişəm, gəlin. Amma ki, o vaxtları büyüklərin süzünəmiz də, qaynatam və gəlin məni görüb, gəlib deyib evdə, götürüblər, alıblər. Peşman da deyilsiniz? Yox, yox. Şükür. Yox, min şükür. Dəy, bundan sonra peşman olur. Niyə gəldim? Olmaram da. Ona görə ki, onun ağlı çoxdur. O çox savadlıdır. Mən 4-cü sinif oxuyan bir adamım. Elədir, əlbəttə. Burada məktəbin uzun illər direktoru işləyib. Şıx baba müəllim. Dəmiyə üsulu ilə yetişən kartofdur. Suvarması olmayıb bunun. Yox. Təbii. Dərmanı da olmayıb. Dərmansız. Bu tərəfə gedir də. O da dağdan gələn sudur da, hə? Hələ, eyni sudur. Hə, gəldik işin sonuna. Yorulana qədər işlədik, doyana qədər yedik. İndi isə yola düşmək məqamıdır. Bu, mənim kitabımdır. Qırız dil üçün ilkin lüğət. Kimidir. Aa, sözlərin tərcüməsi. Hə, sözlər var, şəkilli lüğətdir. Baxaq bir dənə. Sonra bir şey də, bu əlifba tərtibləmişəm. Əlifbanın tərkibində 32 Azərbaycan hərfi və beynəlxalq hərflərdən istifadə edib.
kitabı. Əsas məsələ bunu bura gələn... Əsas... Adam, turistlərə ilkin, də... İlkin öyrənmək üçün. İrana, ilkin öyrənmək üçün. Hamıya vermək olar bunu. Çox sağ olun, valla. Təşəkkür edirəm sizə, minnətdaram. Çox sağ olun. Hoş gəlmişsiniz sizdə. Görüşərik inşallah. Çox sağ olun. Mən gedim. Yolcu yolunda gərək. Sağ olun. Sağ olun. Sağ olun. Şıxbaba müəllim və onun həyat yoldaşı çox istiqanlı olmaqları ilə yanaşı, həm də çox hörmətçil insanlardır. Məni yola qədər ötürüb, hələ bir qədər də arxamca baxdılar. Amma mənim marağımı bu kəndin kiçik sakini çəkdi. Bu kiçik oğlanla gedərkən rastlaşdım və yola çıxan avtomobilə qədər məni ötürdü. Hələ azmış kimi kiçik əlləri ilə önə əl deyillədi. Bu kənd kiçiyindən böyüyünə qədər mənim xatirimdə xoş simaları ilə qalacaq. Həm sizə, həm də bu kəndə. Hələlik deyirəm.